Salam, hər vaxtınız xeyirli olsun. Bugün sizə Masazır qəsəbəsində 4 dənə 6 qarajlı ev təqdim eləyəcəyik. Yəni evlər kompleks şəklində tikilən evlərdir. Gördüyünüz kimi həyəti böyük olan 6 qarajlı evimiz də var. Belə bir 6 qarajlı evlər satışa çıxıb. Bu 1, 2, 3, 4. Gördüyünüz kimi 4 dənə 6 qarajlı evlərimiz satışa çıxıb. Hal-hazırda həyata daxil oluruq. Birinci evi sizə təqdim eləyək. Gördüyünüz kimi belə bir geniş bir həyəti də var. Bu da evimizin qaraj hissəsidir. Həyətin gecə işıqlandırma sistemləri də çəkilib. Gördüyünüz kimi bu evimizin qaraj hissəsidir. Yəni burada əlavə köməkçi otaqlar da var. Əlavə də iki otaq burada hazırlamaq olar. Qaraj hissəsi ilə yaşayış hissəsi monolit betondur. Gördüyünüz kimi burada kombi sistemi də çəkilib. Kombi sistemi qaraj hissəsində yerləşəcək. Beləncə də burada əlavə köməkçi otaqlar var. Gördüyünüz kimi burada da iki otaq, bir mətbəx, bir sanitar qovşağı hazırlamaq olar. Evimiz dediyimiz kimi monolit betonlandı. Evimizin bütün sayğacları qoyulub. Hal-hazırda su sayğacını da sizə təqdim eləyirik. Bir daha evin bayır vidini sizə təqdim eləyəcək. Gördüyünüz kimi gözəl bir bayır vidinə malik olan bir evdir. Evimizin hal-hazırda həyətini sizə təqdim edirik. Geniş bir həyəti var, qaraj hissəsi də var. Evimiz Masazır qəsəbəsində marşruta yaxın bir ərazidə yerləşir. Bu evimizin dəhlizi də belə geniş bir dəhlizi də var. Evimiz qeyd eləyək ki 76 min manatla satışa çıxıb. Real müştərimiz üçün endirim də olacaq. Gördüyünüz kimi günəş işığı da evə rahatçılıqla daxil ola bilir. Hal-hazırda günəş işığı çəkilişimizə də mane manelik törədir. Gördüyünüz kimi belə bir qonaq otağı var. Bu evimizin mətbəx hissəsidir. Mətbəx hissəsinə də günəş işığı düşür. Gördüyünüz kimi digər altı qarajlı evlərdən fərqli olaraq geniş mətbəxi var. İndi hal-hazırda yataq otaqlarını da sizə təqdim eləyək. Gördüyünüz kimi burada da bir geniş bir yataq otağımız var. Evimiz 3 otaqdan ibarətdir. 6 qarajlı evdir. Hal-hazırda evimizin bir yataq otağındayıq. Bu da ikinci yataq otağıdır. Evimiz qeyd elədiyimiz kimi 3 otaqdan ibarətdir. Bir qonaq otağı, iki yataq otağı, mətbəxi, bir də sanitar qovşağı. Bu da evimizin sanitar qovşağıdır gördüyünüz kimi. Belə bir sanitar qovşağımız da var. Qeyd eləyək ki, evimiz Masazır qəsəbəsində marşrutun yaxınlığında yerləşir. 76 min manatla satışa çıxıb. Real müştərimiz üçün endirim də olacaq. Videomuzu bəyəndinizsə kanalımıza abunə olmağı unutmayın. Öncədən təşəkkürümüzü bildiririk.